Bakıda qadın meyidi tapılıb, hadisə Nəsimi rayonunda qeydə alınıb. Belə ki, rayonun Əli İskəndər İskəndərov küçəsindəki zibil qutusunda hissələrə bölünmüş qadın meyidi aşkar edilib. İlkin ehtimala görə qadın gənc yaşlarındadır. Nəsimi rayon prokurorluğundan bildirilib ki, yanvarın 27-sində saat 01 radələrində Nəsimi rayonu 4-cü mikrorayon Əli İskəndər İskəndərov küçəsində məişət tullantılarının atılması üçün nəzərdə tutulmuş zibil qutularında 4 ədəd kisədə və 1 ədəd selofon torbada doğranmış vəziyyətdə naməlum qadın meyidinin hissələrinin aşkar edilməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Cinayət prosessual qanunvericiliyinin tələblərinə əsasən prokurorluq əməkdaşları tərəfindən məhkəmə tibb ekspertinin iştirakı ilə hadisə yerinə və meyidə baxış keçirilib. Digər prosessual hərəkətlər yerinə yetirilib. Faktla bağlı Nəsimi rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanıb. Müvafiq ekspertiziyalar təyin edilib. Hazırda prokurorluq və polis əməkdaşları tərəfindən zərər çəkmişin şəxsiyyətinin müəyyən edilməsi, cinayəti törətmiş şəxs və ya şəxslərin müəyyən edilərək tutulub istintaqa cəlb edilməsi istiqamətində intensiv və zəruri istintaq hərəkətləri və əməliyyat axtarış tədbirləri davam etdirilir.